Sərbəst şəkildə kameraya danışaraq öz məhsul haqqında danışa bilmirsinizsə, yəni satış haqqında düşünməyin ümumiyyətcə. İlk növbədə kameraya danışmağı öyrənin, sonra uca məhsul haqqında. Çünki əksəriyyət baxıram, sözlərini çəkmirlər, ümumiyyətcə ancaq məhsulu çəkirlər. Yəni elə də satış eləmək biraz çətin məsələdir. Çünki insanlar ilk növbədə güvəndiyi insandan alır. Yəni necə də güvənsinlər, əgər sizin üzvünüzü görməyiblərsə, sizin mimikalarınızı görmürsə, sizin necə tip olduğu insanı bilmirlərsə, onlar sizə necə məhsul alsın. Ona görə ilk növbədə gərək özünüzü çəkəsiniz və kameraya danışmağa, yəni sərbəst danışmağa öyrənəsiniz. Sonra uca məhsulunuzu haqqında danışıb, yəni onda uca satışa başlayasınız. Yoxsa ki, məhsulu çəkin, bu belə qəşəngdir, ay bizdə ucuzdur, ay bizdə belədir, elə belə çətin məsələ. Çünki hər kəs ucuz sata bilir, hər kəs məhsul haqqında danışa bilir. Məsələ kameraya özünə çevirib və məhsulla bərabər çəkərək danışmaqdır. Onu da tədricən öyrənmək olar. Necə, o isə kursda keçirəm.